Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Bugünkü mövzumuz hissəsinə görə ədədin tapılması. Hissəsinə görə ədədi tapmaq biraz ola bilsin ki, sizə belə deyək də, ədədin hissəsini tapmaq, yoxsa hissəsinə görə ədədin tapmasında biraz qarışıqlıq edə bilərsiniz. Əgər sizə birinci ədəd verilib, sonra onun hissəsi verilibsə, deməli bu bizim bildiyimiz qayda. Məxrəcə bölüb surətə vururuq. Yox, hissə öndə verilibsə, bildiyimiz qaydanın əksinə olacaq. Hissəsinə görə ədəd tapmaq üçün ədədin hissəsini götürən kəsrin surətinə, bu səfər surətə bölüyü əksinə, surətə bölüb məxrəcə vurursunuz. Baxın, burada sizin üçün verilibdir. 10'da 4 hissəsi 136'dır. Bu zaman biz onu necə tapırıq? 4'ə bölüb ona vurmaq lazım. Yəni, onun 4 hissəsi 136'dır. Bizdən bütün bir hissəni istəyirsə, 136'ın 4 yerə bölürük. Təsəvvür edin ki, bir dənə 10'da 4, bax, şəkildən daha aydın olacaq sizə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 dənədən 4'ü. Bunun 4'ü cəmi 136'dır. Bax, bütövlükdə bizdən soruşuraq, bütövlükdə nə qədər olduğunu soruşuruq. Ona görə 136'ın bölüb 4'ə 34, 34'ü vurub 10'a 340 eləyibdir. Bu bir həll idi. İkinci nümunədə bizə artıq 2 həlli məsələlərdən söhbət gedir. Və məsələ biraz sizin üçün qarışıq və çətin ola bilər. Unutmayın, ədədin hissəsini tapmaq çox asandır. Amma hissəsinə görə ədədi tapmaq biraz dolaşdıra bilər və yaxud da qarışdıra bilərsiniz. Burada cümləni diqqətli oxumaq çox önəmlidir. Səbinənin pulu, Arzunun pulunun, baxın, sizin üçün model çəkibdir. Gəlin, yaxından modelə baxaq. Səbinənin pulu, Arzunun pulu, Arzunun pulu bütöv birsədir. Səbinə bunun pulunun 3'dən 2 hissəsi, 3 yerə bölüb Arzunun pulunun 2 hissəsini götürür. Həmin 2 hissə qədər Samirin pulu isə Səbinənin pulunun 4'də 3'ünə bərabərdir. Deyir, Samirin 18 manatı var. Baxın, Samirin pulunu 18'i 3'ə bölübdü. Neyinibdi? 6 düşübdü. Deməli, Səbinənin pulu nə qədər olacaq? 24. Axı bunu... Deməli, Səbinənin pulunu tapdıq 24. Amma unutmayın, Arzunun pulunun... Deməli... 3-də 2-si qədərdir. Bunun 2 hissəsi 24-dür. 24-ü 2 yerə böləndə 12. Burada 12. Onda burada 12. 3-ə vuranda 12-yi neçə eləyəcək? Deməli, 36 manatda Səbinənin pulu olmuş olacaq. Arzun pulu 36 manat, Səbinənin pulu 24, Samirin isə 18 manat. Bu məlum idi artıq. Bu izah hissəsi idi. Gəlin, indi isə biz... misallar üzərində bunu həll edək. Biraz geniş ekran açıq. Məsələ 4. Misal 4 yazaq. Birinci, 5-də 3 hissəsi 48 olan. Bu nəyəcə 48-i böləcəyik 3 yerə, vuracaq 5-ə. 48-i 3-ə böləndə 16, 16-ını da 5-ə vuranda 87. Tam isə modelini də çəkib göstəribdir, gördüyünüz üzrə. 5-dən 3 hissəsi 48-i, 48-i 3 yerə bölüb 16, hər tərəfə 16 yazıbdır. Bu şəkli mən çəkməm, olsa burada var. Bütöv sual işarəsi qoyub. 16-ını da 5-ə vuranda eləyir 80. İndi ikincisi, 7-də 4 hissəsi 28 olan. O zaman 28-i böləcəyik 4-ə, hissəsinə görə ədədin tapılmasıdırsa. Vuracaq 7-yə. 28-i böləndə 4-ə, 7, 7 və 7, eləcəyinə 49. Gəlin bunu modelinə göstərək. 1, 2, 3, 4, 5, 6, bu da 7. 7 hissədir. Deməli, 7 hissədir. Həmin hissədən 7-dən 4 dənəsi 28-dir. 28-i böldük 4 yerə. Hər yerə neçə düşdü? 7. 7 dəfə 7 eləyəcək nə?
49. Deməli bütövlükdə nə imiş? 49 imiş. Keçək indi 3-cüyə. 55-i böləcəyik 5-ə. Vuracağıq 6-ya. 55-i 5-ə böləndə 11, 11-i 6-ya vuranda 66. Yaxşı, bəs biz bunu misalla necə başa düşəcəyik? 1, 2, 3, 4, 5, 6. Deyir, 6-dan 5 hissəsi. 6 dənə mən çəkdim. Bunun 5 hissəsi 55 imiş. 55-i böldük 5-ə. 11 düşdü hər yana. Bizim 6 dənə 11-imiz var idi. 6-dan 11-im 66 etmiş oldu. 4-cüyə keçək. 9-a 5-i 35-di. 35-i böləcəm 5-ə, vuracağım 9-a. 7 dəfə 9-um 63. Gəlin simumu modelləşdirək. 9 dənə yer çəkək. 1, 2, 3, 4, 5, 6, 7, 8, bu da 9. 9 hissəyə böldüm. 9 hissəyə böldüm. 9 hissədən 5-i 35-di. Bura 35-di. 35-i 5 yerə bölürəm. 1, 2, 3, 4, 5 yerə bölürəm. Hər hissəyə nə qədər düşür? 7. Hər hissəyə nə qədər düşür? 7. Yazaq 7. Neçə dənə 7 vardı? Düz 9 dənə 7-im də elədi bütövlükdə. Nə? 63. Bax, biz buranı tapırdıq. 63 elədi bura. Sual işarəsi qoyduğumuz yer. 5-ci. 9-a 7 hissəsi 28 olan. 28-i bölürük 7-yə, vururuq 9-a. 4 dəfə 9-un 36 eləyir. Gəlin modelləşdirək bunu. Yenə 9 hissə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənədən 4-ü. Yox, 9-da 7-si idi. 9-a 7-si 36 idi. 36 idi. 36-nı üzr istəyirəm, 36-yı bir yazmışam, çaşdım. Deməli 28 idi. 28-i böldük 7 yerə. Hər yana neçə düşdü? 4. Neçə dənə 4-üm vardı? 9 dənə. Deməli bütövlükdə bu nə imiş? 9 dəfə 4-üm 36. Deməli tapdıq ki bütövlükdə nə imiş? 36 imiş. İndi 6-cıya baxaq. 8-ə 3 18. 18-i bölərəm 3 yerə, vuraram 6-ya. 18-ə 3-ə böləndə 6, 6 dəfə 6 36 eləyəcək. Gəlin modelləşdirək bunu. Bu 8-də 3 imiş, bu 8 imiş bu. Deməli 6 və 8-in 48 olacaq. Deyəkəm. 6 və 8-in 48. 1, 2, 3, 4, 5, 6, 7, 8. Gördüyü 8 yerə böldüm bunu. Bu öz yerində. 8 yerə böldüm. Bundan cəmi 3 hissə nə idi? 18 idi. Yazdım. 3 hissəsi 18-di. 18-i 3 yerə böləndə hər yana neçə düşdü? 6. O 8 dənə damağın içində hər birinin içində 6 yazdım. 8 dənə 6-ım neçə elədi? 48. Bütövlükdə mən tapmış oldum ki, bu nə imiş? 48 imiş. Keçək indi 5-ciyə. Məsələ 5. Bizə nəyisə? Yeni il qabağı, geyimlərin qiyməti, əvvəlcə satış qiymətinin 5-də 2-si, bir neçə gün sonra isə yeni qiymətin 4-də 1-i qədər indirildi. Raf almaq istədiyi şalvar ucuzlaşmalardan sonraki qiyməti 36 manatdır. Şalvarın ilkin qiymətini tapın. Gəlin tapaq.
Deməli, model quracağam. Bax, bilmirəm də bu olsun. Bir dənə şəkil.